Şəhidin nəşi bugün rayonun Ulaşlı Şıxlı kəndinə gətirilib və vida mərasimi keçirilib. Vida mərasimində kənd sakinləri, şəhidin ailə üzvləri, qazilər eləcə də rayon icra hakimiyyətinin, hüquq mühafizə orqanlarının əməkdaşları, ictimaiyyət nümayəndələri iştirak ediblər. Cənazə namazı qılındıqdan sonra şəhidin nəşi Göyçay şəhər şəhidlər xiyabanında torpağa tapşırılıb, dualar oxunub. Dəfin zamanı hərbi orkestrin müşayiəti ilə dövlət himni ifa olunub, yayılım atəş açılıb. Qeyd edək ki, Eldarov Rasim Səfəroğlu 1-ci Qarabağ müharibəsində Füzuli rayonunda itkin düşmüş sayılırdı. 31 ildir ki, gözümüz yoldaydı. 31 ildir hər gün dua edirdik, xəbər gözləyirdik. Nəhayət bizim də gözlərimiz yoldan yığışıldı. Nəhayət bizim də bir məzar yerimiz oldu. Bizim məktəbin 2 nömrəli Namıqlı 2 məktəbində bu şəhidi dəfn eləmişdilər. Bilinmirdi kim idi. 94-dən sonra mən gəldim onu. Kənd cəmatının köməkliyi ilə orada Narış müəllim var, məktəbin direktor müavini. Onların köməyi ilə bu qəbri üstün götürdük, bərpa elədik, gülçiçək əkdik, yolka əkdik. Öz əzizimiz kimi orada qorumuşuq. Yarım ilə yaxın bir yerdə xidmət eləmişik. Xidməti dövründə döyüşən bir yoldaşımı tanımışıq. Nizam intizamlı bizdən yaşa böyük olub, bizə yolda göstərib. Qeyd edək ki, Eldarov Rasim Səfəroğlu 1968-ci il iyulun 17-sində Bakı şəhəri Sabunçu rayonu Bakıxanov qəsəbəsində doğulub. 1992-ci ildə torpaqlarımızın müdafiəsi üçün ordu sıralarına qatılıb. O, silahdaşları ilə bərabər bir sıra döyüş əməliyyatlarında iştirak edib, düşmənin xeyli sayda canlı qüvvəsini və texnikasını məhv etməyə nail olub. Xatırladaq ki, şəhid Rasim Eldarov 1992-ci ildə ordu sıralarına qatılanda ailəli olub, bir müddət sonra oğlu da olsa da onun üzünü görə bilməyib. Onun itkin xəbərinə dözməyən ata və anası da bir neçə il sonra vəfat edib.